teleşousu Ford Bayard'da. İlli. Azərbaycanın məşhur simalarından ibarət iki komanda üz-üzə gələcək. Onlar kimlərdir? Qaliblər komandası. Fərhad Acalov, boksçu, gənclər arasında dünya çempionu. Nani Ağamalıyeva, teleaparıcı. Fərid Bəy Kərimov, şovmen, rəssam. Kamilla Məmmədova, gimnast. Avropa çempionatının gümüş medalçısı. Bu savaş meydanında savaşan daha kimlərdir? Ekstrim komandası. Eduard Məmmədov, kickboksçu, 17 qat dünya çempionu. Elmarə Xəlilova, müğənni, teleaparıcı. Rauf Mərdiyev, İrəli Gənclər Birliyinin sədri. İlhamə Bədəlova, aktrisa, teleaparıcı. Bəs bu təhlükəli meydandan kim məğlub, kim qalib çıxacaq? İndi Zaur Baxşəliyev və Mətanət Əliverdiyevanın təqdimatında. Ford Bayard. Gənclər və İdman Nazirliyi və Azad Azərbaycan Teleradio Şirkəti təqdim edir. Sizi Ford Bayard'dan salamlayırıq. Dünyanın ən maraqlı, ən çox izlənən və ən həyəcanlı yarışması indi ən baxımlı kanalda. Və əlbəttə ki, ən baxımlı aparıcıları mən Mətanət. Və mən Zaur. O, sadalabaqla bitmir. Kanada, Rusiya, Fransa. Və nəhayət ki, Azərbaycan da bu yarışmaya qatıldı. Və əlbəttə ki, bu yarışmaya ilki Azad Azərbaycan televiziyası imza attı. Beləliklə, Gənclər və İdman Nazirliyi təşkilatı dəstəyi ilə Azad Azərbaycanda Ford Bayard'da start verildi. Komandalar gəlsin. Komandalarımızı dəvət edirik. Tez, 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 tez. Pasto, Eduard, Elmarə, İlhamə, Bağlısan. Ən baxımlı komanda. Süpersiniz uşaqlar, süpersiniz. Necəsən, Paspartu? Paston, süper. Uşaqlar, özünüzü necə istəyirsiniz? Yaxşıdır hər şey? Hər şey, hazır. Biz də formadayıq. Ümid var ki, bunların hər birinə qalib gələcək. Amma hiç bilirsiniz ki, sizi necə çətin yarışma gözləyir, hə? Təsəvvür edirik. Çox çətindir, amma ki, əsas birliyiniz, birliyimiz hamımızın, çünki bu Azərbaycan adlıdır. Eşq olsun Azərbaycanı! Uzatmadan artıq komandaların ilk yarışmaya keçməyi vaxtıdır və komandalardan kimi müəyyən edəcəksiniz siz öz komandanızdan? Mən düşünürəm ki, Eduardı göndərək ilk öncə. Mən Eduardı göndərmək istəyirəm və Eduard, hazırsan bu yarışmaya? Hazıram. Qarşıda səni çox maraqlı və çox həyəcanlı bir yarış gözləyir. Mən başa düşmədim, Fərhadın Eduardda nə yəskidə? Eliksə, Bastun, nə dayanmışsan, apar bunların ikisini. Getir uşaqlar, alışsınlar. Və Monsieur Le Boul! Bum, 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 bum! Paspartu, geçti! Geçti inşallah, geçti, geçti! Bu, çox maraqlı və çox çətin bir yarışmadır. İki kisə var ortada və o kisələrin üstündə xüsusi bir cihaz var. O cihazı çıxarıb, gətirib, bax, onların önlərində dayanan bir ax belə qutudur, bir də qara qutu Eduard tərəfdə. Ora taxmalıdırlar
və orada kod var və o kodu deyəndən sonra Aşı. Siz burada açacaqsınız və açarı götürəcəksiniz. İndi kim qalib olacaq bizi de hamımız görəcəyik. Və bir saniyə. Sakitləş nə olar, qurban olsun. Fərhadın komandası ağ qıfılı açacaq. Bəli, bəli. Bizim komanda isə qara qıfılı açacaq. Hazırsınız? Hazırıq. 3, 2, 1, getirin! Təbrik eləyib, doğrudan da çox maraqlı idi. Mən məsəl üçün gözləmirdim ki, Eduard birinci. Mən elə bilirdim ki, Eduard baxmada çəkilə yüngüldü. Mən deyirdim, o tez gələb çatar. Amma gecikməyənə rəğmən? Kisə ki, ağırdı. Onu geri ağır adam, görürsünüz, Fərhad ondan tez getdi. Fərhad ona yenliyir, ona görə. Fərhad, maşallah, bizim qaman uçaqlar. Uşaqlar, süpersiniz. Narahat olmayın, qarşıda hələ çox mərhələləriniz olacaq. Amma əhsən sizə uşaqlar, doğrudan da çox gözəl dəstək oldunuz və düşünürəm ki, hələ olacaq. Hanı bizim paston? Paston! Neçə açarımız var? Bir açarımız. Getdik! Bəs bizdə neçə açar var? La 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 la. Getdik! Bax, bura çox maraqlı bir yerdir, İlhamə. İlhamə. Dünyada nə var, sən qorxursan? Heç də yoxdur. İlhamə, sən çox ürəklisən. Düşünürəm ki, sən bunu bacaracaqsan. Sən onları sevirsən. İçəridə kəsəyənlər var. Kəsəyən? Onlar hər an sənə hücum eləyə bilərlər. Sağ ol, təbrik edirəm, süper edin. İlhaməm, demək bu otaq çox qaranlıqdır. Sən heç yeri görməyəcəksən. Uşaqlar burdan görüb sənə açarın harada olduğunu istiqamət verəcəklər. Amma sən bir borunun içərisi ilə gedəcəksən və həmin borunun içərisində açarı tapdıqdan sonra geri qayıdacaqsan. Amma qarşıda səni... Kəsəyənlər gözləyir, sıçanlar gözləyir. Hazırsan? İlhamə. Yavaş-yavaş durmaşırsan. Hara qalxırıq? Bizə inanırıq. Qalxırıq. Hazırsan, düz gedəcəksən. Hə. 3, 2, 1, start! Getdin İlhamə! İlhamə, get. Və bura baxırıq uşaqlar, bura baxırıq. Qorxma, İlhamə, qorxma.
Qorxma, hər şey yaxşıdır, qorxma. Panika eləmirsən, ha, qorxma, hər şey əladır, Get, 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 get. Super, davam edin. Sən onları sevirsən. Onlar da səni sevirir, hala. Axtar, axtar, yavaş-yavaş axtar, yavaş-yavaş axtar. Qorxma, axtar, axtar, İlhami, axtar, maladiyyət, maladiyyət. Siz görəndə onu deyin. Axtar, maladiyyət. Uşaqlar, vaxta da baxın. Vaxta da baxın. Axtar, axtar, yaxşısın, vaxta var. Axtar, axtar. Yaxşı-yaxşı axtar, yaxşı-yaxşı axtar. Tapan yerdən başla, elə vaxta var, darıxma. Vaxta var, darıxma, axtar. Axtar, axtar, görmüşsünüz axtar. Axtar, görmüşsünüz. Axtar, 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 tələsmə. Əli nasıl? Bak, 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 Əla, tez çıx. Əla, yavaş ver, çıx. Əla, yavaş ver, çıx. Gəl, Əla, yavaş ver. Şimdi biraz sürəti artır. Açarım ölkən sağlar. Gəl, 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 gəl. Tələstirin uşaqlar, tələstirin. Biraz da tez. Güzel, aç qalı. Sürətlə, sürətlə, aç qalı. Əhsən, mənim əməlin gözləmirdim uşaqlar. Əla, vaxta var. Vaxta var, narahat olma. Yox, o sizi şaşdırmasın inşallah. Vaxta var, çıx, çıx, çıx. Gəl, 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 sürətlə, Əla. Açarım möhkəm saxla. İlhamə, buradasan artıq. Biz səni gözləyirik. Buradasan artıq, açarım. Gəl, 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 gəl. Salud, gözləyirsən, Əla! Yaxşı iyi gəlmişsən. Yoxlanmışsan orta deyəsən. Yoxlanmışsan qarşıda. Yaxşı deyəsən. Neçə açarımız var? 2. 2. Getdi! Getdi inşallah. Getdik. Uşaqlar, növbə gəlib çatdı bizə. İndi çox maraqlı bir oyun keçirəcəyik. Bu maqnitlə bağlıdır. Amma nədir, nədir, nədir bilmirəm. Bu maqnit mənim başımı çəkə bilər ya yox. Amma mənə elə gəlir ki, oradakı qutunu açmağa kömək edəcək və oradan biz açarı götürməliyik. Mütləq və yadınızda saxlayın ki, bizim heç bir açarımız yoxdur. Və necə olacaq burada? Kim oynayacaq? Mən indi onu anlatacağım ki, nə oyundur? Kim, kim, kimi görürsünüz? Kamilla! Kamilla, mən sənə anladım ki, nə baş verəcək otaqdan. Otağa daxil olursan və gəl, yerə düşmədən, bunu da əlindən salmadan, sən yalnız göynə gedirsən və orada şəffaf bir qutu var, onun içində açar var və bunu ora edirsən, qapağı açırsan, bunu orada qoya bilərsən, açarı götürürsən və yenə də necə gəlmişsən, elə də qayıdırsan. Anladın? Elə isə, sən uğurlar. Və sən ora qalxırsan, biz start verəcək 1-2-3-dən sonra sən başlayırsan oyuna. Kamilla! İnanır sənin gücümə. Getdik. Bir dəqiqə. Bir dəqiqə. Biz birinci gəldik. Bir dəqiqə. Bir dəqiqə. Sən də birinci gələcəksən. 3. Adı sən Kamilla. 2. 1. Start. Davay Kamilla. Davay. Görür o. O işin bu. O işin bu. Davay Kamilla. Ay maladiyyət. Ay maladiyyət. Aferin. Əla. Sən də hələ vaxt var. Davay Əla. Əla. Tələsmə, vaxta var. Vaxtım var, əlalim. Superdir. Davay kəndim üstünə. Tələsmə. Kənd, ay, maladiyyəs. Əladır. Aha, tələsmə, əla. Yerə düşmə, yerə düşmə. Fərxat kimi, birinci. Sevinməyim də, yazıqdır, sevinməyim. Niyə sevinməyim? Yazıqdır, sevinməyim. Hayır, hayır.
Sevinmə də, anaşası plox əsərçüsüdür. Aaa, misilə böl bizə nə göstərdi? Hiç bilirsiniz, sarı vərəqə göstərdi. Bu nə deməkdir uşaqlar? Bu o deməkdir ki, bizim qızımız orada qala bilər. Amma sarı vərəqə xəbərdarlıqdır. Sadəcə biz bir daha belə bir səhv etsək, nə olacaq? Qız qalacaq və yaxud da başqa iştirakçı və bizim şansımız daha da azalır. Odur ki, mütləq bu oyunda diqqətli olmaq lazımdır. Hələli isə, Paspartu, getdik. Göstərək. Bir, iki, iki, üç! Eşq olsun sizə, çox yaxşı gedirsiniz. Belə davam eləyin, supersiniz. Və iki açarımız artıq var. Bura isə kitabxanadır. Böyük məmuniyyətlə mən bura Elnarəni buraxardım ki, o kitabları oxusun. Çünki o kitab oxumağı xoş duyur. Amma təəssüf ki, Elnarən buna gücü çatmaz. Çünki bu kitabları oxumaq lazım deyil. Bu kitabları qaldırmaq lazımdır. Ona görə də Rauxu dəvət edirəm yanıma. Davay, Rauf. Rauf, bura kitabxanadır, açar içərdədir, ortadakı kitabların içindədir, sən onu görəcəksən. Sadəcə olaraq bir məqam, yəni bu otaq o otaqlardandır ki, sən burada asanlıqla qala bilərsən. Mütləq çıxmalısan, çünki tavan enəcək, sən qapını açıb kitabı götürəndən sonra və sonra kitabları qaldırıb, tavanı qaldırıb, yenidən çölə çıxmaq məcburiyyətindəsən. Ona görə də vaxtın çox azdır. Hazırsan? Tavanın qalxması üçün kitabları üstə yığman lazımdır, yaxşı? Hazırsan? Biz sənə vaxtı deyəcəyik. Hazırsan? Hazıram. 3, 2, 1. Getdik! Getdik, gəl. Hamıdan yaxşısan sən. Hamıdan yaxşı. Davet, birinci. Ehtiyatla. Davet onları. Davet. Çıxart onları. Tavan endi, tavan endi. Bir koy. Açarı götürdün. En böyük kitaplar birinci koy. Açarı götürün. Açarı götürün. Açar sendeydi. Tələsmə, tələsmə, tələsmə. Əla. Vaxta çay var. Yoxdur, tələsdirin. Əla, vaxta var. Darıxma, vaxta var. Çalış. Qaldırmalıdır, tavanı qaldırmalıdır. Bir dənə. Davay. Əla. Baxsın, görsün, qapı açılır. Gör, qapı açılır. Yox, açılmır. Yox, qaldırmalıdır kitablarla qaldırmalıdır. Yox, birinə çıxar. Yox, ona sal. Onu tavana yapışır. Dağıtma. Hamsını yox. At tavana yapışsın. Bəlkə ağın altına nəsə qoysun. At pataloka yapışsın. Yapışmır. Yox. Yox, lan! Yuxarısını dağıt. Təzdən qoy, böyük kitablar qoy. Aç gör, açılır. Bəlkə bir kitabın üstündə çıxın. Aç, kitabın üstündə. Yox, açılmayacaq. Yox. Qapı öz açılacaq. Qapı açılacaqdı o, qalsın açılacaq. Xeyr. Qapı taban qalxmalıdır uşaqlar. Qapını zindirmə, petlələr çıxdı. Komisar yerə tez qaldı, bir. Attan qoy. Olmayacaq. Attan qoy kitabı. Birini qoy attan. Attan qoy birini. Attan olmayacaq. Attan qoy birini deyir. Qoy yuxarı. Yaxşı qoy yuxarı. Qoy yuxarı. Nəsə bacarırsan. Çıxa bilər. Qoy, davay. Çıx. O çıxa bilmir. Yox, çıxa bilmirsən. Çıxa. Qoy, bir dənə. Yalnızca 3, 2, 1. Wow! Heyf. Ama bir şey söyleyeyim. Az önce bizden olan komandanı bildiniz ki sarı vərəqə gösterildi. Bu sarı vərəqəni size Mr. Lebul. Mr. Lebul gösterir. Ve Mr. Lebul o demeydi ki size haberdarlık etti. Növbəti dəfə içəridə iştirakçı qalsa, siz əgər iştirakçını içəridən çıxartmaq istəsəniz, o zaman bir açar verməlisiniz, açarla dəyişəcəksiniz. Bunu da istəmirsinizsə, ona görə də diqqətli olun uşaqlar, yaxşı? Onda neçə açarımız var, pasto? İki açarımız var, davam eləyin, əhvaruhiyyətə. Yaxşı olacaq, getdi uşaqlar, getdi. Getdi.
Lap darıxdım sən, çox sağ olun. Darıxmışdı uşaqlar. Necə siz nə var, nə yox, hər şey yaxşıdır. Neçədən açarınız var? Bizim. Açarı qoy bir kənara. Bizim idmançımız birinci gəlmişdi, sadəcə ora kod gecəyəndir. Orada Ralfın vəziyyəti. Əsas birinci gəlməklə deyil. Ralfı gözləyirik biz. Ralf! Ralf gəl uşaqlar qarşılayır. Süpersən, süpersən çempionluq. Ralf, ümumiyyətlə necə idi, çətin idi mi qaldırmaq, yoxsa nə sənə mane oldu ki, onu bacarmadın yəni? Sadəcə o kitablar tavan endiyicə o kitabları ora yerləşdirmək çox çətinləşirdi və ora çox hündür boy lazım idi və yerdə fırlanırdı orada. Amma aramızda ən hündür boy sənsən, yəni bunu da nəzərə al. Amma biraz çətin oldu, amma Afərin amma Ralf. Amma biz sənə güvənirik, çünki qarşıda daha yaxşı yarışmalar da var. Yəni hamısı çətin olsa da amma öhdəsindən gələcəksiniz. Mən buna inanıram. Biz inanırıq. Biz indi. Gəlirik ki, bizim düşüncəmiz, bizim ağıllımız. Kim olacaq axı hər iki qrupdan? Kimdir bizim ağıllımız ki, müdrikin suallarına cavab versin. Sizcə kimdir sizin qrupunuzda? Bizim içimizdə ən ağıllı seçmişik Elnarəni. Və siz kimi seçmişsiniz uşaqlar? Bizdə hamısı ağıllıdır, müdrik olan Fəriddir. Elə isə baston, apar bizim iştirakçıları. Baston aparsın bizim iştirakçıları görək. Bizsə burada çox səbirsizliklə gözləyəcək ki, kim qalib olacaq, kim açarı gətirəcək. Mən Azərbaycandan bura ancaq ona görə gəlmişəm ki, heç kim öz açarını itirməsin. Əslində, açarların itirənlərə də mən açar verəcəyim. Çünki bizim bir böyük açar müşkülümüz var. Mən bu haqda, bu verilişdə oyun olduğu üçün danışmıram. Amma siz məni başa düşdünüz. Biz ona görə Avropaya, Fransaya gəlmişik ki, özümüzü və problemlərimizi dünyaya tanıtaq və Avropa bizi anlasın. Necə ki, biz Avropanı anlamağa çalışırıq. Bu bir oyundur. Burada ancaq əylənmək lazımdır. Ona görə də açar istəyənlərə təbii ki, mən açar verəcəm. Sualları çətin tərtib etməmişəm və öz insanlarımı burada görməyə çox şadam. Baxma ki, onlara durubinlə baxıram. Salam. Əleyküm salam. Sizi burada görməyimə çox şadam. Mən bilirəm, sizə açar və qızıl lazımdır. Və mən sizi sevirəm. Elədik var. Ona görə mən sizə çox Hasan sual verəcəm. Təşəkkürlər. Kimsə burdan? Bəli. Kim bilsə, o zınqrovu səsləndirsin. Cavab verəcək. Əgər səhv cavab versə, o biri udacaq. O sahildə yaşayır. Balıq deyil, amma balıqdandır. Özü heç nə eşitmir. Yaxşı yaddaşı var. Qızlar ondan boyunbağı yığır. Mən tutmuşdum. İkimiz bir yerdə. Başıda mən tutmuşdum birinci. Sən mənim əlim üstündən tutmuşsan, mən birinci tutdum amma. Yaxşı. Qadın xanımdırsa, qoy birinci desin. Balıq qulağı. Düzdür. Sən cavabı düz tapdın. Amma mən Fəridi də əli boş buraxmayacam buradan. Buyur, bu açar sənin. Uzmaq da bir udmaqla. Mən sadəcə olaraq bir centilmen kimi xanıma yol verdim. Sənə uğurlar. Sağ ol. Sağ ol Elnarə xanım. Amma mən sizi sevmirəm, çünki siz qızıldan ötürü bura gəlmişsiniz. Təşəkkürlər sizə oradan. Sağ olun. Bu qədər. Açar qalibdədir. Amma açar həmişə qalibdə olmur. Sən çox ağıllısan, süpersən. Sonraki yarışa, daha doğrusu oyuna özüm geleceğim. Özüm geleceğim. Sen akıda desin, ben döveceksen doğrudan da burada. Aha. Zingrovu deməli, mən ikisimiz bir yerdə Elnarə xanımla eləmişik, saxlamışıq. Mən bir centilmen kimi ona yol vermişəm və... Buna inanmırlar, doğrudan da. Qeybi yoxdur. Amma burada centilmenlik mən belə başa düşüb ki, lazım deyil. Bizim bir açarımız var. Onda nə edək? Bizim... Getdi! Getdik!
varsa, deməli burada nə olmalıdır? Su olmalıdır. Su ilə bağlı bir işim var, çox maraqlı bir oyundur. İndidən məsləhət görün ki, kimi bax, kimi məsləhət görürsünüz ki, bu otağa keçsin. Məncə, gəl, biz göndərək Kamilanı. Kamilanı. Mən bu dəqiqə həm Kamilaya, həm də tamaşaçılarımıza anlatacağım ki, bu nə oyundur Kamila? Sən otağa daxil olursan, sənin ayağının altında o döşəkçi olacaq, belə gedəcək, qaçacaqsan. Bəli, eskalator kimi, amma yıxılma. Çünki sənin başının üstündə vedrələrdir, vedrələrin içində su olmalıdır və suyu sən götürürsən, tökürsən orada bir kolba kimi bir şeyə. Sən ona tökür, doldurduqca, qalxacaq, onun içində açar varsa, mütləq onu götürməlisən. Bacaracaqsan? Hə! Onda, elə isə bir... İki... Start! Çıxart onu, çıxart Kamil, oradan çıxart onu. Əladı, tələsinə, Kamiluçka, vaxtın da var. Vaxtın var, narahat olma. Superdir, kəndə əladınır, davay işo. Get. Biraz da gəl dələginən, biraz da gəl dələginən. Aha. Çox gəl, qabaqdakı var. Gözəliydi Kamila, amma nə etmək olar ki, bu şansı da komanda itirdi, yəni açarı əldə edə bilmədi. Pasportu bizim neçə açarımız var? Yoxdur. Zeyhul. Onda getdi, ay pasportu! Kofeni xoşlayırsınız da? Çox xoşlayırsınız. Bir-bir mən də ətrinə baxım. Süperdir, hə? Çox gözəldir. Amma indi bunu nə yiyə biləcəksiniz, nə içə biləcəksiniz? Bunun üçün Eduard bizə lazımdır. Eduard, sən çox güclüsən. Yəni, bu qədər də demədim, biraz yavaş ya. Süpersən sən. Və inanıram ki, bunun öhdəsindən gələcəksən və sənin komanda çox yaxşı dəstəkləyir səni və mən də sizi çox sevirəm və sizi dəstəkləyirəm. İçəridə fırlanan bir dairə var. Sən sağ tərəfdə olan kofeni bunun vasitəsilə götürüb, fırlanan dairənin üzərinə çıxıb, döşəmənin üzərinə çıxıb, yaşıl deşiyin içərisindən içəri tökməlisən. Nə qədər ki, açar yuxarı qalxacaq və sən kolbanın içərisindən əlini salıb o açarı götürəcəksən. Anladın hər şeyi? Bəli. Getdik. Kofi içmək istəyirsiniz uşaqlar. 1, 2, 3, 4. Bravo. Buyur.
Hazırsan Eduard? Qulağın bizdə olsun. Eduard hazırsan? Eduard kef elə. 3, 2, 1, start! Getdik! Eduard kef elə, əlasan. Balaca deşikdən, balaca deşikdən. Bir yazılan yerdən. Bir yazılan yerə. Bir yazılan balaca deşikdən. Bir yazılan yerdən, balaca deşikdən Eduard. Hava, hava. Ora, ora. Aha, bax ora, ora, ora. Eduard bir yazılan yerə. Gəl dol, gəl dol Eduard. Vaxtı var, hələ çox var. Soldan. Soldan, hala, hala, yavaş, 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 yavaş. Ay, Toptan. Soldan gir, soldan, soldan gir, həmişə soldan gir. Vaxta bakın uşaqlar, vaxta bakın, vaxta bakın. Vaxta bakın, vaxta bakın, vaxta bakın, vaxta bakın, vaxta bakın, vaxta bakın. Soldan gir, soldan, hala, vaxta bakın. Süpürsən, Eduard, süpürsən, soldan, soldan gir. Soldan, soldan, ay, sağ ol, ay, sağ ol, ay, sağ ol. Maladiyyət, maladiyyət. Vaxta var, tök, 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 tök. Ay, sağ ol. Biraz tezleştir. Celdol, soldan, soldan, soldan. Vakta var, vakta var. Soldan. Celdol. Cel. O bacaracak. Biraz da cel. Eduard, sen buraya geleceksen biz biliriz. Vakta var, vakta var. Ama bak, siz anlattın. Teles. Vakta var, vakta var. Eduard, təəssüratlarını söylə, necə idi hər şey? Çox çətin idi, birinci başa düşmədim. Hansı tərəfə qaçmaq? Eduard, qaçmaq çətindir, yoxsa boks çətindir? Yox, boks çətindir. Ki, boks çətindir. Amma yenə də. Eduard, biz sən elədiyin yarısını eləyə bilməzdik. Sağ olun, çox sağ olun. Süpürsən. Yəni, yetməyəcəkdi artıq. Düşünürəm ki, ona görə də uşaqları tələsdirdi və tez çıxmağını söylədi. Sonradan başa düşdüm. Aha, vacir əldədir. Üç dənə açarımız var. Biz səni sevirik, sən supersən. Çox sağ ol. Əladır hər şey, süpersən. Güclüsən. Güclüsən. Hər şey yaxşıdır. Əladır. Davam edirik. Davam edirik. Davam. Gələk yenə. Bəs daha neçə açarımız var? Üç açarımız var. Getdik. Getdik uşaqlar, supersiz. Yenə də başlayırıq. Mən də buradayım. İştirakçılar da buradadır. Amma növbət oyuna başlamazdan əvvəl mən istəyirəm ki, Paspartu Fərhadı aparsın. Yaxşı bir yerə, çünki oyuna hazırlaşmalıdır. Paspartu. Fərhad. Sənə uğurlar, Fərhad. Biz neynirik? Baxın, məndə nə var? Məndə çox gözəl bir qab var. Səs deyilir və üstündəkilər nədir? Kartlardır. Deməli, burada nə olmalıdır? Kazino. Kazinonu sizcə kim bacarar, hə? Hə, tez eləyəm. Fərid, səncə, sən özünə əminsən. Sən də əmin olmalısan, komandanı sən qalib etməlisən. Niyə? Çünki sizin açarınız azdır. Mütləq, mütləq, mütləq. Oyun nədən ibarətdir, Fərid, mən səni anladım və tamaşaçılara da. Deməli, bunu götürürsən, oturursan orada yaxşı dişin ağrıysa çək edə bilərlər. Stomatoloji bir kreslo var orada uzanırsa, amma mütləq başını dirəməlisən və qalxırsan, sənin başın gecələnə bilər. Bunu götürürsən, gedirsən, orada turbalar var, oradan qızıllar töküləcək, gətəcənin qaba tökəcəksən və belə davam edəcək, ta ki açarı əldə edincə. Hazırsan? Yalnız yolla. Və əgər sən yıxılsan, təzdən oturmalısan kresloya. Aydındır. Aydındır? Aydındır. Elə isə, neyini, Paspartu? Elə isə, bu sənin
Bu da mənim. Keçsən uğurlar. Sənə uğurlar. Diqqətlə mənə qulaq as. Bir, iki, üç. Start. Orada düyməcik var, bas. Getdik. Harada düymə? Getdik. Fərid. Dur. Gəl dur. Davay. Fərid, dayan. Dayan. Get, düz get. Gəl dur, Fərid. Get. Yığ. Nə qədər bacardınsa yığ, tez. Sö, dalay gir. Qayıt. Fərid, az yemək lazım idi. Az yemək. Durdu, tez elə, tez gir. Tez elə. Bismillah, rəhmanı rəhim. Aspartu, görürsən nə edir? Heç eləyə bilmir. Yıx. Malacaq. Malacaq, Fərid. Atlıqna, davay, başaysa. Davay gir. Tez elə, tez. Ya Allah. Tez elə. Hələ vaxtı var. Tez elə. Dur. Fərid, tez elə. Vaxtı var, tez elə. Tez, qaç. Malacaq. Davay. Afərin. Beləliklə, paspartu bizim neçə açarımız oldu? Sənə. Elə isə getdik. Mən superəm, ya oyunçular? Oyunçular da superdir. Hamımız superik və uğurlar sizə uşaqlar, çox yaxşısınız. Və belə də davam eləyin. Biz də superik və belə də davam eləyəcəyik. Maşallah, vadalaslarımıza bax. Ne edəcəklər, anlatmısan oyunçularımıza? Dərindən bir nəfəs al. Uşaqdır. Və uşaqlar, hazırsınız? Tam. Güclü. Hər şey qaydasındadır. Qaydasında. Sudan filan, oradan qorxmursunuz. O zaman belə. Demək belə, siz suya girəcəksiniz. Orada hər iki komanda üçün, hər ikiniz üçün ayrıca belə setkalar var. İçərisində şarlar var. Və o şarları əlinizlə gətirəcəksiniz. Biri ax şardır, biri qara şardır. Yəni ax şar olan ağındır və digər rəngdə olan isə sənindir, Fərhad. Onları əllərinizlə gətirib kolbanın içərisindən çıxardacaqsınız. Çıxdıqca onu toplayıb növbəti otaqda kolbanın içərisindən salacaqsınız. Onlar qalxdıqca şifrə də yuxarı qalxacaq. Siz o şifrəni şarları. Bəli, çoxlu yığmalısınız ki, o şifrə şarlar
Qız bir imkan ver, danışaq. O şarlar şifrəni qaldırsın. Şifrəni götürdünüz və həmən oxuyursunuz və siz də burada qara qıfılı həmin kodla açacaqsınız. Hazırsınız? İnşallah. Hazırıq. Gedə bilərsiniz yavaş-yavaş. Yavaş-yavaş girin, bəli. Biz start deyəndə... Bizə hələ içəridə otağı göstərəcəkdir. Hamısını göstərəcəklər. Hamısını göstərəcəklər sizə. Çalışın uşaqları götürəsən, gələsən. Sizə orada... Sizə uğurlar uşaqlar. Uğurlar. Sizə orada uğurlar. Mənə də uğurlar. Mən də gedirəm. Getmə, Mətanət. Xayiş edirəm. Soyuq deyəm. Yox, Mətanət, sən burada mənə çox lazımsan. Uşaqlar, hazırsınız? Hazırıq. Mən belə izləyəcəm uşaqları. Mən belə izləyəcəm uşaqları. 3, 2, 1, getdin! Davam, Erxan. Mən ona gələ bilərəm. Baxırıq buradan uşaqlar, buradan baxırıq, dəstək oluruq. Uşaqlar, hələ tələsməyin, onlara toxunmayın, tələsməyin, qarat olmayın. Hələ ki, onlar uşaqları oradan çarpmalıdır. Rav, tələsmə, vaxta var, tələsmə. Vaxta nası da çoxdur. Hə. Rav, sadəcə cəld ol, cəld ol, Rav, başqa heç nə. Tələstirin uşaqları, tələstirin. Davay, davay, dur Rav, dur Rav, dur Rav. Bacaracaqsınız. Beşi, Fərxan, düşünürsə bizi. Fərxan, düşünür, maladiyyət, maladiyyət, Fərxan. Fərxan, davay, davay, inanırıq sənə. Bravo. Rav, bacaracaqsan, Rav, əhsən sənə. Kod çıxan kimi bizə söylüyorsan. Erdan, Erdan, atınca, atınca. Koçi, nana diyeceğim bize. Gel buraya Kamila. Sluşa, sluşa, nana diyeceğim bize. Koçi, nana diyeceğim bize. Gel buraya Kamila. Yok, yok, sen birinci sen, rahat ol. Ama ehkâhtu. Rauf, çekile, Rauf, sen birinci sen, Rauf. Rauf, sen birinci sen, birinci sen, birinci sen. Erdan, birinci sen, birinci sen. Rauf, sen birinci sen, birinci sen, birinci sen. Rauf, Ayla, Rauf, tələs. Hə, deyiz elə. Rauf, cəld ol, Rauf, biz birinci olmalıyıq. Yo, yo, Fərxan, biz birinci olmalıyıq. Deyəcəm səni. Fərxana inanırıq biz. Rauf, az qalır. Tihar, Tihar. Sakin. Sakin. Rauf, gör kodu görürsən. Bir dəqiqə dayanır. Neçə? Fərhad, kod görsənir. Kod görsənir, söylüyüm Fərhad. Kod görsənir. Kod görsənir, bax. Rauf, kodu de. Fərhad, kodu de ki nə? Fərhad, kodu de Fərhad. Kod görsənir, Rauf. 700, 700. Sim. 3. Hə? 3 5. 3 5 2 7. 3 5 neçə? 3 5 7. Neçə? 3 5 7. 3 5 7. Neçə? 3 5 7. 3 5 7. Bravo. Bravo. 8 4 3 6. 8 4 3 6. 8 4 3 6. 8 4 3 6. 8 4 3 6. 8 4 3 6. 8 4 3 6. 8 4 3 6. 8 4 3 6. 8 4 3 6. 8 4 3 6. 5. Ay bu oyunu karıştı. 2 7. 5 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 Azərbaycan! Azərbaycan! 3-5-7-2 3-5-7-2 3-5-7-2 Mənə 4-5-2-7
Su çox duzluydu. Aha. Çətin idi. Aha, aha, mən deyəcəm. Yəni bu sudan götürüb aparıb yeməklərimizə tökə bilərik ki, yəni. Mən kifayət qədər yedim atlasından içdim. Fərhad, necə idi təsiratın? Suda hərəkət etmək asandı yoxsa quruda? Əlbəttə ki, quruda asandı, amma yenə də mənim öz idmanım mənə kömək elədi. Beləliklə, bizim çox gözəl bir yarışmamız olacaq. Yəni, burada kimi məsləhət görürsünüz? Kimi? Kimi? Əlbəttə ki, Manəli! Çox maraqlı bir oyundur. Rocketman-də. Görək, Rocketman-liyi bacaracaq bizim Manəli. Hə, Paspartu? Getdi! Neçə şarımız oldu? 3-3! Getdi! Xoş gəldiniz. Olala. Və tamaşaçılarımıza onu deyim ki, rəqib komandadan olan Nanə növbəti yarışa hazırlaşana qədər bizim burada bir yarışmamız olacaq. Kim aranızda hörümçəklərdən qorxmur? Hə. Mən gəlirəm. Elnarəni dəvət edirəm yanıma. Elnarə, girəcəksən içəri. Mənə əslində elə qorxaq lazım idi. İnanıram ki, sən burada o əqrəbləri, o xərçəngləri, o hörümçəkləri bir-bir qaldırıb altından kodu bura söyləyəcəksən. Diqqətiniz məndə olsun. Və sizin diqqətiniz onda olmalıdır, çünki onu siz görəcəksiniz, harada nə var, sən də görəcəksən. Amma bundan çəkinmirsən, qorxmursan, hazırsan, gedə bilərik. Sənin sağıvı, soluvı deyəcək. Gəl. Vudoqda qol edin. Hazırsan? 3, 2, 1, getdik! Keçdin içəri. Ha, oradan keçəcəksən. Qorxma, elə hərəkət. Söyləyin ki, oradan keçsin. Aha. Qolların altında kodlar var. Yo, elə hərə, sağıma bax. Var, onda var. Onda var. Var, onda var. Var. Açsın və sizə desin. Var. Sağ tərəfində yuxarıda, sağa. O yox, Sağ. Dön sağa. O soldur. Soldur, sağa. Götürdüyündə. Sağa. Bir də yuxarıda. Ha, o düzdür. İkisində də var. Elərə tez elə. Çaşdırmıram, ikisində də var. Biraz tez olsun. Tez elə biraz. Götür və onu oxu. Oxusun. Tez elə, onda kod olmaya bilər. Çaşdırın, yoxdur bunda. Elə bəyakçına götür, ona bax, onda da var. Tez elə, Nare, tez elə. Elnara, sənsən, mən səndən bunu gözləməzdim. O hətta hörümçəklərlə də rəftar eləməyəcək. Yoxdur. Onda yoxdur. Ona başa salmıyor. Heç birində yoxdur hələ ki, biz görmürük. Orada xərçənglər də var. Yəni, bax, ana, onda nəsə yoxdur. Vau. Vaxt yoxdur. Orada sandıq. Tez elə, Nare. Sandıq da olmadı. Elnara, orada sandıq var. Aç gör, sandığın içində nə var? Amma hörümçəklərin birində hansısa olmalıdır. Aç. Qorxma, İnanə, deyə iplə, gör səni kağızda. Quyruğundan tut. Quyruğundan. Sən onları yeyə bilirsən. İnanə, quyruğundan tut. Quyruğundan tut, quyruğundan, Meleiro. Elə yox, quyruğundan tut. Quyruğundan tut. İnanə, quyruğundan tut, çıxart çölə. Quyruğundan tut. Yaxşıda bir dəqiqə, quyruğunu bir... Əlinə götür, da qorxma. Ya da üstündən barmağınla bas, o birisi əlinlə çıxart. Ümidimizsin, sənədir. Götürdü. Tez elə. Deməli, 2.3.4. Sonu 3.4-dür, sonu. Axtar, o birisini axtar, hörümçək də olmalıdır. Axırı 3.4. 3.4. Axırı 3.4-dür. Tez elə. Növbəti kağız axtar, biraz tez ol. Tələsdirin. Düz bax. Baba, düz bax. Elnarə, solda, sağda. Burada. Sağ, yox, yuxarda. Yox, kod üstünü, sağa. Yox,
5-7. 3-4 sonu 5-7 əvvəli. 5-7-dir yəni. Bu 5-i saxla. Tez olun, tez olun. 5-7, sonra nəydi? 3-4 əvvəli. Yeah! Bravo, çağırdın aşağı. Təəssüratlarını öyrənək, Elnara təəssüratlarını öyrənək, necədir içəridə vəzə? Qorxulu deyildi. Ən qorxduğun hansıydı? Sən qalib gəldin. Xərçənglər yoxsa hörümçək? Yox, hörümçəkdən heç qorxmadım, əqrəbdən qorxuram, çünki bilirəm sanca bilər. Amma gördüm ki, o bu kağızı burub çıxarda bilirəm, ona görə də quyruğundan yapışmadım, vurdum çıxardım. Bravo, bravo. Super, Elnara, biz sənə inanırdıq. Paston, neçə açarımız var? Getdik, Paston! Getdik! Çalışacağım ki yukarı çıxım. Ama yok, yukarıda artık nane var. Bizim raketmenimiz. Ve ne inyeceği nane indi anlatacağım. Yukarı yakşı yakşı bakın. Görün ne boyda. Böyük bir şar var. Salam nanesine uğurlar. Ve siz uşaqlar ne inyeceksiniz? Nanenin elinde ucu biz. Yani kim istesen o vurar. Ama nane el ele ki benim başıma düşmesin. Ele yerimde kalırım. Ve çalışacaksınız siz. Var gücünüzle. Galibler komandasınız. Ve onlar ekstrem. Onlar üzerine ekstrem sayılar ama hiç ne diyebilmeyecekler. Ben inanırım ki ben siz galip geleceksiniz. Çünkü sizin var gücünüz, galip olmak şansınız var. Ben. Siz var gücünüzle bu ipi ahra kimi kötüye kadar dartacaksınız. Oradan o tarafa geçmişsiniz. Ve 1-2-3 aranızda değilsiniz. 1-2-3 ve bu ipi bırakırsınız. Nane ise var gücüyle o şara yakınlaşıp şarı partlatmalıdır ki oradan kod düşsün ve siz açarana hali olabilirsiniz. Dart! Şunu. İnşallah. Şeyden neler var? Dartın. Dartın. Ya, korkma. Özünüz öz aramızda deyin. 1-2-3. Korkma. Nane korkma. Tövbe şey de gel. Ayağımı çek. 1-2-3 deyin. Siz deyin. 2-3 Vur, vur nane vur vur. Nane vur nane. Nane iki elinle tut nane. Nane narahat olma nane narahat olma. Narahat olma narahat olma. Narahat olma. İki elinle tut. Nane sen iki elinle tut. Oraya yakınlaşanda tutma kanatı. Bir dakika. 2 3 Vur. Sapı. Oh. Bir şey daha. Come on. Hi. Okay. Ecco che. Schneller. Steh. Alright. Maşallah. Güzel. 2. İnan ya subay, yok subay. 2. Nane gözünü gör ona bak. Nane vur. Malades Nane. 8 5 Saxladın oğlum. Tələsməyin uşaqlar, tələsməyin. Ay maşallah. Tələsməyin. Gəl bura. Açın. Nəcahəm nəhəm cürahəm nəhəm cürahəm. Paspartu buyur, sakit olun. Paspartu, bizim neçə açarımız var?
Uşaqlar, gəlin, gəlin, gəlin. Hoş gəldiniz. Yorulmamısınız? Zavuş, elə bil ki, mən iştirakçı olmuşam. Bunlardan daha çox tərtək. Mən sənə baxanda hiss eləyirəm ki, sən əsl iştirakçı olmalıdır əslində. Mən də tək aparmalıydım. Amma səndən də oradan da çox enerji alıram səndən. Əslində, paspartu da səndən çox enerji alır. Paspartu bayaqdan enerji alır məndən. Bəlkə birazdan sənə təkliflər elədi. Hə, paspartu. Deyə bizim qalbimiz. Aferin, nanəyə. Aferin. Əməlli başlı nanədən kosmonavt olarmış. Mənim heç xəbərim yoxdur. Orada oradan da yüksəklikdən çox böyük bir qorxum vardı. Sən harası ağrıyırdı orada, gözlüyü bəkək yoxdur. Yüksəklikdən qorxum vardı. Bu gün ona qarşı gəldi, məsələ mənim üçün bir böyük bir hadisədir. Doğrudan da nanə yüksəklikdən bundan sonra qorxmayacaq və. Gördüyünüz kimi burada çox gözəl bir... Fincan var. Akvaryum. Akvaryum var. Bilirəm ki, hamınızın ciyəri susundan yanır. Ona görə də stəkanı götürüb bir-bir içə bilərsiniz. Bir quruşqa. Təbii ki, bu zarafat da bu bir oyun olacaq burada. Burada nədir? Gördüyünüz kimi açar buradadır. Bunun üçün özünüzü öldürmək, hörümçəklərlə vuruşmaq ehtiyac yoxdur. Açar məndədir, mən təqdim eləyəcəm sizə. Və oyunun qaydasını başa salıram. Hər bir komandadan bir iştirakçı yaxınlaşacaq bura. Bir-bir stəkanın içərisinə gördüyünüz bu qəpikləri atmaq şərti ilə atacaqsınız. Və bunu çox ehtiyatlı etməlisiniz ki, stəkan suyun dibinə enməsin. Hansı iştirakçı atdığı qəpikdən sonra stəkan suyun dibinə ensə, o komanda açarı qazanmır. Anladınız? Beləliklə seçim eləyirik. Pələnglər yoxsa Ford Bayar? Pələnglər. Siz hansını pələng seçimi biz eləyəyik? Pələnglər dedik. Pələnglər. Pələng. O zaman siz də Ford bayarsınız. Ya! Kim, kim, kim? Ford bayar. Ford bayar. Birinci Ford bayar başlayır. Bizdən kim gələcək? Bizdən kim gələcək bura? Bütün iştirakçılar iştirak edəcək. Fərq etməz. Götür. Bəli. Qarnınızı vurmaq olar. Qarnınızı. Nəzir qursun, ilk dəfə olun. Diqqətli olmaq lazımdır burada biraz. Titanikdir bu, hər şey ola bilər. Açar kimi olacaq? Qəpiyi olmayan tərəfə düşsün. Eləyə bilirsin. Boşu götür. Kamilçka davay. Akuratına qaqas bağırırsın. Mənim ayrını qoy ora. Akuratına. Ehtiyatlı ol. Ay maşallah. Ağırlığı hesaplasın. Sıçanlardan çətindir, hə? Burada böyük bir məsuliyyət var. Ağırlığı hesaba tələsmə. Okey. Sizin komandadan. O tərəfə. Bir kəs olun. Bax, yine naya diqqət bu buraya. Hədi, sağ olun. Sağ olun, gəl. Bax, yine harada yoxdur, ona gəl. Aha. Ay, malayım. Ay, ay, maşallah. Eduard. Mən deyərdim ki, bu iştirakçılarımızı daha çox həyəcanlandırdı. Nəinki o digər ekstrimlər. Nə bilim, krisalar, gödöşmək. Bravo. Və növbəti komanda gəlir. Sağ ol, sağ ol. Sizinki barmaqlarınız yaxşı işləyir, Fərid. Bravo. Bacararsan. Elnara, bu sənin üçün xoraya bişirmək deyil, ha? Elnara tələsi çaşdı. Bir dənə sökəmmə. Baxın da, görüm üçün dənə barmaq qoyum. Açar kimin olacaq? Əlim, iki barmaqla. Titanik. Evi yoxdur barmaqla. Titanik. Nələr yirəm. Bəlkə o iki barmaqla qoyasam. Bir dəqiqə, bir dəqiqə. Tələstirməyin, tələstirməyin. Orada alamam. Ops. Buyurun, bu sizin əlamınızdır. Alqışlayırıq. Arşalar, bizi böyük bir xəzinə gözləyir aşağıda. Nəyə gözləyir? Şirlər gözləyir. Bizim neçə açarımız var? Getdi!
çox maraqlı bir yarışma oldu. Ay. İndi xəzinənin ağzındayıq. Qapının ağzında, bura çox vahiməli. yəni, mən Monikadan da qorxuram, o şiirlərdən də ona görə biraz ehtiyatım. Mən heç əslində... kimdən qorxmuram, mən Mətanət bacıyam. Biz artıq finala gəlib çatmışıqsa, biz axı qızılları toplamalıyıq və 4 açar bu komandadadır, 4 açar bu komandadadır və hərəsinə güc qolu lazımdır ki, 2-2-2-2 əldə edib 6 açardan geçsinlər ora. Bu. Biz indi Monikaya səslənməliyik. Mütləq. Monika! Hələk qardaşların zəhmət olmasa getsin. Getdi, o şiirlər gedəcək. Mətanətin dediyi kimi, 4 açar sizdədir, 4 açar bu komandadadır. Və hər biriniz arxanızda gördüyünüz qurğu var. Bu qurğudan istifadə eləyib... Elnarə. Şiirlərdən qorxdu, hə? Narahat olma. Narahat olma, əgər bizim qongun səsinə geri qayıtsanız, pələk sənə heç bir təhlükəsi olmayacaq. Zal qap açılır. Susam açıl. Açılır yavaş-yavaş. Əslində, doğrudan uşaqlar, həmişə televiziyadan izləmişsiniz, indi canlı-canlı izləyirsiniz. Xoş təəssüratlar var, hə? Təəssüratlar xoş deyəndə ki, təbii ki, xoşdur, amma sözlə anlatılası deyil. Və indi Monikaya xayiş edəcək ki, o şirin, pələngin başını fırlatsın və qızıllar tökülsün. Sən qışqıracaqsan, bu xayiş deyil artıq. Mən əmr edirəm Monikaya. Monika, pələngin başını fırlat! Tez. Sən buradan dayansaydın daha yaxşı olardı. Tez. Biri var. Tez elə. Tez ol Eduard, tez ol. Şoför. Eduard götür artık, götür. Gettiniz. Tez. Bunlar necə də qızıla meyilliymişlər, biz heç bilməzdik. Qızıl hərisləri.
Yəni təəssüratlarınız necədir? Bayardılar, bayardılar, bayardılar. Bu indi toplanacaq. Ekstrem. Ekstremin təəssüratları. O yol verir. Biz belə gözləmirdik. Həqiqətən biz rəqib komandanın bu qədər güclü olacağını gözləmirdik və biz elə bilirdik ki, elə 4-0 biz ora qalib gələcəyik, amma onlar gəldilər bizə çatdılar. İnanıram ki, biz çox yaxşı oyun göstərdik və qələbə qazanarıq. Oradan yoxdur. Oradan çox çətin idi. Baxmayaraq ki, biz yarışlarda da çox çıxış edirik. Həmin həyecanı bax burada. Bax o ring həyecanı yoxsa bura? Burada da ala bilərik. Hər ikisində. Eşq olsun sizə. Ekstrem super idiniz. Eşq olsun. Qaliblər. Ümumiyyətlə, həmişə Fərhad qalib olmağı sevir, o çünki idmançıdır və çempionatlarda həmişə qalib olub. Bax, burada nə? Elə ona görə də qaliblər komandasını göstərdi. Nə cür belə təsiratların oldu? Təsiratda çox yüksək səviyyələrdir. Bunu televiziyada tamaşa etmək tam başqa, burada bunu görmək tam başqa. İdman təsiratı və bu həyəcan təsiratı tam fərqlidir. Suyun altında nə tərk idi? Suyun altında, yəni mən qalib gəldim ona görə ki, idman hesabından nəfəsimi çox saxlaya bildim. Kamilla, necə idi? Çox yaxşı idi. Mən də baxmayaraq ki, mənim vestibülyar aparatım başım gicəllənirdi. Amma buna baxmayaraq, uşaqlar mənə düzgün yəni istiqamət göstərdilər və mən əlbəttə ki, mərhələdən keçdim. Və hal-hazırda indi qızılları topladıq, maşallah. Hər iki də kutu. Qızılları biz qayıdacaq. Bizim burada kosmonavt qızımız var. Göyə uçmuşdur. Nanəni işlə. Buyur, nanəm. Nə təsiratların oldu? Həyatımda unutmayacağım bir şeydir. Ümumiyyətlə, buradan yalnız mən düşünürəm ki, belə deyək də fiziki deyil, həm də ki, psixoloji mübarizə də var və sadəcə olaraq həmkarlarımızla mübarizə etdik bugün. Bilmirəm, sınaqlarda necə çıxdıq. İnşallah, əminəm ki, qələbə təbii ki, nəyəm demiş ki, Azərbaycan. Əsas məqam indi qaliblər komandasının topladığı qızılları bastondan paspartu. Buyurun. Tərəziyə tökəcəklər və görək. Bu qaliblər komandasınındır. Bu bizim komandamız, deyək? Bəli. Və biz birlikdə gözləyirik. Tabloya baxırıq. Tabloya baxırıq. Bəli. Görəyik. Qonqa artıq biz bir-birimizin başı ilə vura bilərik. 530. 530. 530 bayaq topladı qaliblər və indi görək ekstrem komandasına. İndi ekstrem komandası görək nə qədər bayaq toplayıb. Düşünürəm, ekstremdə bir az artıq olacaq. Artıq olacaq. Artıq olacaq. Ekstrem. Paspartu paston, buyurun. 800-dən artıq olmalıdır mənim intuitiyama. Və birlikdə həyəcanla ekstrem komandasının topladığı bayaqların sayına baxacaq. 11-10 dənə. Həyəcanlanırıq. Görəsən, ekstrem doğrudan mı? 230! Gözdə. Və... Yenə görsətdik ki, biz güclüyük. Və 620 bayard ekstrem topladı. Ekstrem bu yarışmanın qalibi oldu. Mən gözləmirdim açığını deyim ki, bax, belə bir çətin məqamlardan, çətin mərhələrdən keçməkli, amma bizə nə qalır indi? Biz indi Fransanın Larşel şəhərindən sağollaşırıq burdan, amma növbəti həftə... Növbəti həftə biz yenə də... Fuck!